Bizim qanunları sanıyor da, sen de o qarşıdırlar. Abdullah sanıyor. Həmin necəsən? Sağ ol, şükür. Sən də dersin. Vəziyyətlisən. Yox, bu da doğru. Bu açısını xidmət çəkdik. Yox, mənim də qurbanı, yanımda ucaqsa bir şey hələ qalıb etmişdilər. O zaman böyük olsun dəstəklə. Sonra 92-ci ilin şəhidinə baxalım. 92-ci ilin şəhidinə baxalım. Qarazadə İzzət Malikoğlu şəhidimiz. O formaları, öz formaları da şəhidimizə. Daha yaxına gəl, zəhmət olmasa. Əziz dostlar, bu günləri bizim şəhidimiz Qarazadə Nicat, gördüyümüz kimi şəhid Qarayev Nicat Malikoğlunu ziyarət eləməyə gəlmişik. Malik əmini ziyarət eləməyə gəlmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Bibi, Allah sizləri var eləsin. Allah sizləri qorusun. Şəhidimizin anası, şəhidimizin əmisi, şəhidimizin qardaşı. Həsən, gəl bura. Allah səni var eləsin. Bizi Malik əmi də yolda da gəlir. Şəhidimizi, Nuruzlu şəhidimizə Allah rəhmət eləsin. Bugün yardımın idmançısı çempionu Hakim müəllimlə gəlmişik Həsənlə bərabər şəhidimizi ziyarət eləməyə. Allah şəhidlərimizə rəhmət eləsin. Bu şəhidlərimizin hesabına, qazilərimizin hesabına bugünkü gün bizim Qarabağımız azaddır. Rahat gəzirik. Başda Ali Başkomandanımıza təşəkkür edirik. Qazilərimizə təşəkkür edirik. Şəhidlərimizə, şəhidlərin hesabına, qazilərin hesabına Qarabağımız azad oldu. Həm də bugün yer çərşənbəsidir. Bayramımız mübarək olsun, ana. Allah sizlərə razı olsun. Allah sizlərə razı olsun. Bəli, Samir bəyim, düz dediniz. Allah bütün şəhidlərimizə rəhmət diləsin. Bizim ən böyük sərvətimiz torpaq altında yatan şəhidlərimizdir. Biz ömrümüzün axırına bu şəhidlərə borcluyuz. Hər birimizin borcudur. Gəlib şəhidlərimizi ziyarət edək, valideynlərin ziyarət edək. Ruhları şad olsun. Yardımların millətvəkili deputatı Musa müəllim də bugün gələcəkdir, gələ bilmədi, televiziyaya çıxacaq. Bu üzümüzə gələn həftə gələcək. Gələb ziyarət edəcək həm şəhidimizi, həm Malik əmini gələb ziyarət edəcək. Mənə özür xalıq eləsinlər, mənim adımdan da bayramlarını təbrik edəyim Musa müəllim, yardımların deputatı. Tanıyırıq. Dedim, mənim əvəzimdən də deyilir, əlbəttə bu şəhid bizim qohumumuzdur, Musa Qasımlı dedi, bizim millətvəkilimiz. Bugün gələcəkdir bizdən. Dedi, gələn, inşallah gəlin mütləq dəyəcəm, çünki bugün televiziyada çıxışlarımız var. Onda da salamı çatdırın o ailəyə. Sağ olsun. Bu formaları da şəhidimizin formalarıdır, görürsən mi? Sami müəllim, bu Nicat Qarazadə, demək, birisi oğlu. Ölümündən sonra tapdığımız. Blatnukun arxasında olur. Öz yazısı, öz yazısı. Tabi yaxından zəhmət olmasa səhər. Elinə səfər olur, bir kısa olur. Şəhidimiz, şəhidimizin əl yazısı. Bir kısa oludur. İzzət Qarazadənin bir kısa oludur. Bu yazı kimi aiddir? Özünə aid. Şəhidimizə aiddir, Qarayevli. Özü yaz, bunu özü yaz. Dostlar, bak diqqətlə oxuyun, bəlkə də bu ilk dəfədə bunu paylaşacağım. Şəhidimizin bu əl yazısını tapıblar. Ana siz tapmışsınız da. Gün nə gözəl sözləri yazıb. Rahat. Rahat yazıb. Rahat. O da iri hərflərlə orada yazıb. İri hərflərlə olurdu. İri hərflərlə yazıb. Hansı budur? Bəli, bəli. Bu başdan salam, əziz ailəm. Bu yazını oxuyursunuzsa, çox güman ki, şəhid olmuşam. Oy, oy, oy. Bunu oxuyub pis olmağım istəmirəm. Çünki özüm könüllü istəyirəm. Girdiyim yolda şəhid olmuşam. Anam, bilirəm, bu dəqiqə ağlayırsan. Xahiş edirəm, ağlama. Çünki sənin ağlamağına dözə bilmirəm. Əskər ruhumun rahat olmasını istəyirsinizsə, ağlama. Ata, sən başını dik tut. Çünki oğlun, hər oğlun çıxa bilmədiyi yerdədir. Çata bilmədiyi yerdədir, çıxa bilmədiyi. Bacım və qardaşım, həyatda sizə uğurlar arzulayıram. Nahid, oxu, abala, oxu. Sənə qalan savadın olacaq. Nahid video çəkən qardaşımızdır. Hər nə isə, mən yaxşı yerdəyəm.
Özünüzdən müəyyənətim. Allah şəhidimizə rəhmət olsun. İşlərimiz bizə olsun. Əziz dostlar, şəhidimiz Qarayev Nicatın Malikoğlunun öz yazdığı, anasına, atasına yazdığı sözləri sizə oxudum. İndi paylaşacağım onu. Biz də bir yardımlının əməkdar məhcisi kimi, yardımlının dimansısı kimi, həm hakim müəllim, həm mən. Bütün şəhid ailələrə ziyarət edirik. Yoxdur yardımlı şəhid ailələri, Bakıda olan şəhid ailələri. Biz şəhidlərimizə borcluyuq. Ana, ağlama, övladım dediyi kimi o gözəl yerdədir. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Sən videonu saxlama, bir dənə bir qardaşa davam eləsin. Sən qoy şəhidimizin qardaşı da gəlsin bura. Video saxlama. Sən gəl bura. Bax, görürsən, sənə yazıb. Sənsən də. Bəli, sənə aid yazıb da oxu. Yaxşı oxuyursan da yəqin ki. O şəhidimizin o sözünü neçə sevdə oxuyursan? Məzunsan, bu ilin üstə verib sənət. Bu ildə hazırlaşır təzədən. Bu illərin üstə hazırlaş, yaxşı bir idman akademiyasına girə bilər, gözəl institutlara girə bilər. Və şəhidimizin bu sözlərin yerinə yetirmək lazımdır. Allah şəhidimizə rəhmət edir. Əmisi siz zəhmət olmasın sizdə. Şəhidimizin əmisidir. Biz də bu necə, mənim qardaşımın balasıdır. O, biz deyirdik ki, getmə belə falan, onu da deyirdik ki, əmi, narahat olmuyor. Ben bu seçimi özüm seçmişim. Ben mecburiyetim yok. Şimdi öz seçimidir. Allah rahmet olsun. Rasim Rufullayev, şehidimiz Rasim Rufullayev'in, Yadcar Emin'in oğlu Rasim Rufullayev şehit kardeşi. İki tane şehit kardeşin arasında yok. Hele o şehidin adını o kardeşleri de, bu şehidin adını hemşe uzalarda saklayacak. Biz oğullar, biz Azerbaycan oğulları şehidimizi hemşe gururla adlarını uca saklayacak. Bu şəhidimizə yarı kesməmişik də Qarayevşan. Bu növbəti bu yarışımızda inşallah biz bir yardımlı idmançıları kimi bütün yardımlıya yaxın 100-ə yaxın şəhidimiz var. Birinci Vətən müharibəsi, ikinci Vətən müharibəsi. Biz də bir idmançılar kimi Bakıda olan yarışlarımızda yardımlı şəhidlərinin xatirəsinə yarışlar keçiririk. Bu ayın axırında olan yarışımızda inşallah o diplomlarda sizi də dəvət edəcəm və o diplomda Nizat özü uşaq vaxtı ziduaya gidiyor. Ana istiyorsunuz video düşmeye icazə var. Ben düşmem. Ben düşmem. Bizde bir şey var ki bizim hanımlar video düşmese o eybi yok diyor. Sesi gelirse Allah var. Özü ziduaya gelirdi. Ay maşallah. Sünsün hekimin ziduaya gitti. Ondan sonra öyle. İdmanla meşgul oldu. Ben Allah rahmet olsun. Ana 3000 şehidimizin, 3000'ə yaxın şehidimiz oldu. Onun 500'ü idmançıydı. İdman Nazirliyinin tərkibində olan idmançılarımızdır. Biri də şəhid Qarayev Nicatda cüdo ilə Qarazadə. Burada ad səhv yazılır. Qarazadə Nicat. Qarazadə Nicat da məhz idmançıydı, cüdoçuydu. Allah şəhidimizə rəhmət eləsin. Elimdar Səfərov. Elimdar Səfərov da BBC oldu. Bəli, o da bu nəsindən bu 4 nəfər, 5 nəfərdə. 5 nəfəri biri əminə bəsdir. Mənim əmim oğlu şəhiddir, həm bir Allah rəhmət eləsin. Yəni bu zat hamının ailəsində şəhid var, qazi var. Qardaşım da bu axırıncı müharibədə vuruşdu, müharibə veteranıdır. Həm bibim oğlu birinci vətən müharibəsi şəhididir, həm onun adına yarı keçirdi, həm əmim oğlu şəhiddir. Fərqi yoxdur. Bütün şəhidlərimiz bizim əmimiz oğludur, bizim qardaşımızdır. Şəhidlər hamısı iyidir, bizim üçün eynidir. İstəyir generalından əskərinə qədər şəhidin rütbəsi olur. Şəhid, şəhiddir. Allah məqamlarını rica edəsin. Və yaxından gəlib formaları çəkin götürdün. Nə gözəl. Şəhidimizin ayaqqabıları da ana, ayaqqabıları. Ayaqqabısıdır, dəsmalıdır. Sumkasından çıxan döyüşə gəlib, köynəkləridir. 12-13 olur. Allah sizə səbir versin. Bak, dediyi kimi ağlamayın. Görürsən deyir, şəhidlər ölmür. Şəhidlər əbədiyyatda qalır. Məktəb oxuyanda özü demişdi ki, mən bayrağa bükülüb gələcəyim. O deyilədi. Allah rəhmət eləsin. Yaxından çəkib. Görürsən bütün paltarları. Bu günləri yel çərşənbəsi də bayramdır. Biz də yığışmışlar. Mən dedim, bu bayramı istəyərik. Allah Həsənin canını sağ eləsin. Mənim qardaşım Həsənin. Şəhidimiz Rasim Rufullayevin qardaşı Həsənin Allah canını sağ eləsin. O bizi yaxşı gətirdi. Bizə ən böyük bayram hədiyyəsi bax budur. Biz tez-tez icazə özünə gəlib sizi ziyarət edəcəyik. Gəl bunları da çək zəhmət olmasa. Saxlama videonu paylaşacaq bunu. Bir ailəmiz bir nəsindir. Bu xalı oğludur. O bacı oğludur. Elimdar Səfərov. Bu yeznəmizdir. Qarazadə Nicat Malikoğlu. Qisas əməliyyatı. Elimdarın qısasına müəyyid. Bibisi oldu. Allah rəhmət eləsin. İnsanla da şalvarı kəm söz vermişdi. Mən istəyir,
Sağ olsun, mən Ali Başkomandanımız Cənab İlham Əliyev deyir ki, ən həssas təbəqə olan şəhid ailələrin, qazi ailələrinin istəyir icrası, istəyir məmuru, istəyir deputatı, bütün qurumları ilk dəfə, ilk növbədə şəhid ailələri ziyarət eləməlidir. Yəni, istirahət eləmək istəyirsinizsə, Allah qatında savab qazanasınız, gedin hamıya aiddir, istəyir məmuruna, istəyir deputatına, sağ olsunlar, bizim məmurlar gedib hamısı ziyarət eləyirlər. Amma sizin ən vacib işiniz, cənab prezidentimiz dediyi kimi, ən vacib işiniz gedib şəhid ailələrin, qazi ailələrin ziyarət eləməkdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ana, bayramımız mübarək olsun. Biz də sizin övladlarınız olun. Biraz söhbət edəndir. Çox sağ olun. Allah razı olsun. Zəngələ kəndindən siz də siz. Qalib də dedi, mənim əmimdir Malik. Qalib var ya Zəngələdən. O dedim, və yaxud Canlıdaydı, o dedi, bizim əmim gedir. Allah razı olsun. Allah sizə var eləsin. Sağ olun.